Deyilənə görə Roza Zərgərli bir dəfəli Türkiyəyə köçmək istəyir. Yalan söhbət, Zor, sən ki bilirsən, keçə sefer özüm oxudum, şok yaşadım. Kişi gücü var, burada hara gedirəm? Hara gedirəm? Roza Zərgərlinin qızına bu yaxınlarda elçi gələcək. İnşallah ki olar. Neçə günə? Neçə günə nədir? İnşallah, bu yaxınlarda yani. Yaxınlarda inşallah. Var mı namizəd? Birinci, var namizəd çoxdur. Roza Zərgərlinin şəxsi avtomobili hələ də kreditdədir. Yox, o kişi nə olur? Yox, Roza Zərgərli avtomobili 10 günə dəyişir, daha bahalı markaya. Roza Zərgərlinin oğlu George axır vaxtlar onun sözünə qulaq asmır. Vəbşi, uşaqlarımı heç az sözümü qulaq asmır. Vəssalam. Roza Zərgərli övladı olmadığına görə ikinci həyat yoldaşından ayrılıb. Yox, övladım var, amma ikinci ailəmdən övladım olmadı, o səbəbdən ayrıldıq. Olmadığına görə yox, uzatmayayım o səbəbdən. Mən nə deyirəm? Yox, məndə olmadığından yox. Başa düşdüm də, olmayıb də, kimdə olmayıb, olmayıb. Roza Zərgərli rəhim-rəhimli ilə küslüdür. Hə, hələ də. Niyə? Nə üstündə? Heç nə, maqazində söz demişdi, mən də cavab vermişdim, küslük. Marketdə? Yox, yox. Roza Zərgərli Elza xanıma 5000 pul verib, hələ də borcunu ala bilmir. İndi Gülaydın dalaşır, deyən görək. Mən sual verirəm. Hə, dənə hə. Olub, Roza xanım gözəl xanım, ondan pul istəmə. Yox. Alma. Mən istəməmişdim. Roza xanım gözəl xanım. Elza xanım, Elza xanım. Mən istəməmişdim, o mənə söz attı. Məni müzakirə elədi, mən ondan sonra dedim ki, istəməmişim, indi də istəməm. Alma, Elza xanım gözəl xanımdır. Deyilənə görə Roza Zərgərli Aygün Kazmova ilə uzun illərdə küslü olub. Yox, bir dəfə də qalma-qal olub aramızda, sonra barışmışıq, yaxşıdır. Roza Zərgərli ilk dəfə 17 yaşında ailə həyatı qurub. Da. 17 yaşı.